ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة Möhtərəm müsəlman qardaşlar, yəni birinci öz asi nəfsimə və sonra da sizə Allahdan qorxmağı tövsiyə edirəm. Çünki təqva, yəni hər bir xeyirli işin açarıdır, hər bir şeyi özündə əhatə edir. Necə ki, təqva sözü, lüğəvi mənası insan özü ilə xoşlamadığı bir şey arasında bir maniyyə tutmaqdır. Amma şəri mənası isə insan özü ilə Allahın qəzəbi və əzabı arasında bir maniyyə tutmaqdır. Və o maniyyədə nədən ibarətdir? Əməlləri yerinə yetirib, qadağalardan çəkinməkdən. Və həmçinin, yəni bu ayın gəlişi ilə, bu mübarək ayın gəlməsi ilə sizi təbrik edir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələri təbrik edərək buyurardı, Ətəkum şəhru Ramazan, sizə Ramazan ayı gəldi. Şəhrun mübarək. Yəni bu ay mübarək bir aydır. Mübarək sözünün mənası xeyri bol və daimi sabit olana deyilir. Yəni xeyir, xeyrin bol və daimi olmasına, sabit olmasına deyilir. Və bu ayda cənnətin qapıları açılır. Cəhənnəmin qapıları bağlanır və şeytanlar zəncirlənir. Fihi leylə və bu ayda bir gecə vardır. Xayrun min əlfi şəhr və min aydan daha xeyirlidir. Mən qurimə xayraha qədər qurim. Kim o ayın, o günün xeyrindən məhrum olarsa, əsil məhrum olur. Yəni bu ayda bir gecə vardır. Xayrun min əlfi şəhr min aydan daha xeyirlidir. Bir gecə min aydan daha xeyirlidir. Mən qurimə xayraha qədər qurim. Kim o gecənin xeyrindən məhrum olarsa, o gecənin xeyrindən məhrum olan, əsil məhrum olandır. Və bu ayı ağlı insan və ağlı mümin bacardığı qədər yaxşı keçinməyə çalışmalıdır. Və bu ayda bağışlanmağın səbəblərindən tutmalıdır. Və bu ay bağışlanmaq üçün ən böyük fürsətdir. Ramazan ayı bağışlanmaq üçün ən böyük fürsətdir. Bu ayda həmçinin tövbə ayıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm minbərin pilləsinə çıxdığı zaman hər dəfə hər pilləyə çıxdığı zaman amin deyir. Birinci pilləyə ayağını qoyduğu zaman amin deyir və ikinci pilləyə ayağını qoyduğu zaman amin deyir və üçüncüsünə də amin deyir. Və sahabələr soruşurlar, ya Rasulullah, sən nəyə amin dedin? Və deyir ki, Cəbrail aleyhissalam mənə gələrək dedi ki, mənim adım çəkiləndə salavat gətirməyənin ruhu yerlə sürünsün, deyə amin dedim ki, amin. Və sonra dedi ki, ana atasının qocalıq vaxtlarına çatıb, onlara xidmət edərək, ya xidmət sayəsində cənnətə düşməyən insanın ruhu yerlə sürünsün, deyə amin dedim ki, amin. Və yenə mənə dedi ki, Ramazan ayına çatıb, bağışlanmayanın burnu yerlə sürünsün, deyə amin dedim ki, amin. Yəni bu ay, yəni bu hədisdə onu bildirir ki, yəni bu ay bağışlanmaq üçün böyük bir fürsətdir. Yəni insan necə bağışlana bilər?
yəni o səbəblərdən tutmasa və günahlardan çəkinməsə, asiliklərdən uzaq olmasa necə bağışlana bilər? Və ona görə də bu aydan insan əsas qayəni, əsas məqsədi bilməlidir. Nə üçün Allah Teala bu ayı bizə vacib edir? Nə üçün Allah Teala səhərdən axşama qədər ac qalmağımızı buyurur? Yəni, kiməsə nəfsi vəsvəsə verə bilər ki, Allah Teala bizə ac qalmağımızı buyurmaqla, susuz qalmağımızı buyurmaqla, yəni bizi yormaq mı istəyir və bizə əzab vermək mi istəyir? Əlbəttə ki, yox. Allah Teala bundan ucadır və bundan münəzzəhdir. Allah Teala'nın rəhmi ananın öz övladına olan rəhmindən daha böyükdür. Əgər Allah Teala Arhamur Rahimin, ən böyük rəhmət sahibidirsə, bizə bu ayı buyurmaqla, yəni oruç tutmağı buyurmaqla bizə əzab vermək istəmir və bizi yormağı istəmir. Deməli, bundan bu ac qalmağın üzərində böyük bir fayda var. Yəni, ac qalmaq özlüyündə buyurulur. Ac qalmağın üzərində nə kimi nəticə var? O da təqvadır. O da təqvanın hasıl olmasıdır. Necə ki, Allah Teala bunu ayədə özü bildirir. Kutibə aleykumussiyamu kəmə kutibə aləlləliyinə min qablikum ləalləkum təhtəqun. Yəni, oruc sizdən əvvəlkilərə fərz edildiyi kimi sizə də fərz edildi. Ləalləkum təhtəqun. Ləalləkum, yəni, ləəcli ən təhtəqun. Təqvalı olmanız üçün. Təqvanı əldə etməyiniz üçün. Yəni, deməli, bu ayda təqva hasıl olur. Yəni, yenə sual ortaya çıxır ki, necə təqva hasıl olur? Ac qalmaqla hansı təqva hasıl olur? Yəni, baxın, hər bir insan, hər bir oruç tutan insan, yəni, bu isti günlərdə qabağında müxtəlif cür meyvələrin və yeməklərin olmasına baxmayaraq və sərin suyun olmasına baxmayaraq, yəni, əlini buraya uzatmır. Heç vəsvəsə də gəlmir ki, biraz su içsin. Və yaxud da sən içə bilərsən, təklifdə olduğun zaman heç kəsin görmədiyi bir yerdə o yeməkdən də yiyə bilərsən və içə də bilərsən. Və yaxud dəstəmaz aldığın zaman yenə bir neçə qurtum buda bilərsən. Amma yenə buna baxmayaraq çəkinirsən. Niyə? Yəni, bilirsən ki, səni təklifdə görən Rəbbim var. Səni görən Rəbbim var, bu da təqvadır. Və insanın özünü Allahın nəzarətində hiss etməsidir. Və bu da insanı başqa aylarda da haramdan çəkinməsinə yönəldir. Əgər insan bu ayda özlüyündə halal olan bir şeylərdən çəkinirsə, yemək özlüyündə halal, içmək özlüyündə halaldır. Və başqa halallardan çəkinir Ramazan ayında səhərdən axşama qədər. Və insanda nə yaradır? Əgər mən bütün bunların hamısını Allahın rızasını qazanmaq üçün. Məqsəd nədir? Allahın rızasını qazanmaq. Allahın razılığını qazanmaq üçün halal yeməkdən yemirəm. Çünki Allah Teala bu müddət ərzində bunu qadağan edir. Və halal içəcəklərdən içmirəm. Allahın rızasını qazanmaq üçün. Və Allah Teala görür. Gör onda insan haramlardan necə çəkinməlidir. Demək, artıq insanda o təqvanı hasil edir. Yəni, əgər mən halallardan bu dərəcədə çəkinirəmsə, Allahın rızasını qazanmaq üçün, gör onda haramlardan nə dərəcədə çəkinməliyəm. Ona görə də insan bilməlidir ki, o orucun da savabının hasil olması üçün insan ilk növbədə haramlardan çəkinməlidir. Haramlardan çəkinmədikcə, özlüyündə haram olan bir şeylərdən, qeybətindən və yaxud da başqa asiliklərdən insan çəkinmədikcə o orucun savabı hasil olmur. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, مَنْ لَمْ يَدَعَ قَوْلَ الزُّورِ وَالْعَمَلَ بِهِ فَلَيْسَ لِلَّهِ حَاجَةٌ فِي أَنْ يَدَعَ طَعَامَهُ وَشَرَابَهُ. Əgər bir insan yalan sözü və yalana əməl etməyi tərk etməzsə, Allah Teala'nın o insanın yeməyini və içməyini tərk eləməsinə ehtiyacı yoxdur. Əgər yalan sözü və yalana əməl etməyi tərk etməzsə və ona görə də insan əgər haramlarla oruc tutarsa, onda nə asan bir oruc olardı. Yəni oruc, yəni sadəcə yeməkdən və içməkdən çəkinməkdirsə, onda asan bir şeydir ki,
Və həqiqi oruc odur ki, insan o həmən halallardan çəkindiyi kimi ondan da daha güclü şəkildə haramlardan çəkinməlidir. Əgər haramlardan çəkinməsə, ona sadəcə orucundan aclıq qalacaqdır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, Rubbə saimin bəzi oruc tutanlar vardır ki, fələysə min siyamihi illəl cu'u vəl adaş. Ona orucundan yalnız susuzluq və aclıq qalır. Bəzi oruc tutanlar vardır, ona orucundan, ona qalan yalnız nədir? Susuzluq və aclıqdır. Və ona görə də, yəni hər bir işdə insanın qayəni bilməsi, yəni hədəfi bilməsi, məqsədi bilməsi, ona o işini birinci asanlaşdırır və həmçinin hədəfə çatmağa onu fəallaşdırır. Və ona görə də insan bu ibadətdən ilk növbədə qayəni, məqsədi bilməlidir. Nə üçün Allah Taala yəni bunu fərz edir? Yəni Allah Taala sözsüz ki, ən böyük rəhmət sahibidir, yəni bizə əzab vermək istəmir. Məni bunun üzərində böyük bir məqsəd var, o da təqvanın hasıl olmasıdır. Ona görə də insan bu təqvanı əldə etmək üçün səy göstərməlidir. Ona əgər əldə edərsə, sözsüz ki, insan o bir aylarda da, Şavvalda da, Rəcəbdə də yenə çəkinməyə çalışacaqdır. Və əgər sən bu ayda çəkinirsənsə günahlardan və bilirsən ki, səni görən Rəbbin var, Ramazan ayının Rəbbi olan Allah, məgər o bir ayların Rəbbi deyilmiş, Rəcəbin Rəbbi deyilmiş, Şavvalın Rəbbi deyilmiş. Deməli, burada ən böyük fayda yəni yaranır. Və həmçində başqa bir sual ortaya çıxa bilər ki, aclıqla təqvanın nə kimi əlaqəsi var? Təqvanın yeri qəlbdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm təqvanı işarət edərək buyurur ki, Ət-təqva həhunə, Ət-təqva həhunə, Ət-təqva həhunə, təqva buradadır, buradadır deyə Peyğəmbər salsan qəlbinə işarət edir. Amma ki, qaldı yemək və içmək qarınla əlaqəli bir şeydir. Yəni, bunun buna nə dəxli vardır? Deməli, o qarın ac olanda artıq qəlb yumuşalır. Və qəlb o mənaları dərk eləməyə başlayır. Çünki toxluq insanın beynini dondurur. Və toxluq olduğu zaman, qarın doyduğu zaman və yaxud da qarın dolduğu zaman insanın əzaları ac olur. Nə vaxt qarın acdır, əzalar tox olur, göz tox olur və başqa orqanlar tox olur. Yəni, haramlardan çəkinir qarın ac olanda. Amma nə vaxt ki, qarın tox olur, onda insanda ehtiras və yaxud da başqa hisslər yaranır. Yəni, artıq orqanların ac olması var olur. Deməli, ac olmaq və haramlardan çəkinmək, yəni, ümumiyyətlə, Ramazan ayının buyurulması və səhərdən axşama qədər yeməkdən, içməkdən çəkinməyin böyük bir məqsədi var. Və Allah Taala'dan istəyirəm ki, yəni, bizi bu ayı yaxşı keçirməyə hər birimizə müvəffəq etsin. Bizi bu ayda bağışlananlardan etsin. Allahu qavli hədə və əstəğfirullah və minnəyə. Elhamdülillahi Rabbil aləmin və salatu və səlamu alə əşrafın ənbiyəyi vəl mürsəlin Seyyidinə Muhammedin və alə əlihi və sahbihi əcma'in. Həqiqətən, yəni bu günlərin keçməsi, yəni insana nə qədər ömrün tez keçməsini xatırladır. Yəni elə bil ki, Ramazan ayı dünən olur. Nə qədər tezliklə gəlib keçir. Və buna görə bu günlər və həmçində bu gecələrin keçməsi insana bir çox şeyləri xatırlatmalıdır. Və insan düşünməlidir ki, günlər tezliklə gəlib keçir. Və hətta qiyamət günü soruşulduğu zaman kəm ləbitkun fil ardi ədədəsinin yer üzərində nə qədər qaldınız? Qalu ləbitnə yəvmən əv bəada yəvm deyilətlər bir gün və yaxud da günün bir hissəsini qaldı. İnsana verilən bu mühlət, bu ömür insanın şərəflənməsi üçün bir fürsətdir. İnsanın ucalması üçün bir fürsətdir. Və ona görə deyilir ki, vaxt ömürdür. Vaxt ömürdür. Amma kafirlər isə deyirlər ki, vaxt qızıldan üstündür.
sözü müsəlmanların dediyi söz daha üstündür. Çünki qızıl itdiyi zaman insan yenə qazana bilər. Amma ömrü geri qaytarmaq mümkün deyildir. Və buna görə də Allah Teala ömür verilib və ömründən, vaxtından faydalanmayanları məzəmmətləyərək buyurur ki, أَوَلَمْ نُعَمِّرْكُمْ مَا يَتَذَكَّرُ ف۪يهِ مَنْ تَذَكَّرَ وَجَاءَكُمُ النَّذ۪يرُ Yəni, biz sizə öyüd, ibrət, nəsihət alanın ömrünü vermədik mi? وَجَاءَكُمُ النَّذ۪يرُ Və sizə xəbərdar edici də gəldi. Yəni, biz sizə o ömrü vermədik mi? Yəni, insana verilən o ömür, insanın şərəflənməsi üçün fürsətdir. Necə? Çünki insana verilən o ömür sayəsində İnsan Allaha qulluq edir, Rəbbinin əmrlərini yerinə yetirir və qadağalarından çəkinir. Və insan da nə ilə şərəflənir? Rəbbinə olan qulluqla. Əgər ona bu möhlət verilməsə, necə şərəflənə bilər? Və ona görə də ağıllı insan yəni bunu dəyərləndirməlidir. Həsən Əl-Basri Rəhiməllah buyurur ki, Yəbnə Ədəm, innəmə əntə əyyəm. Ey Ədəm evladı, sən günlərdən ibarətsən. Sən günlərdən ibarətsən, irədə həbə yavmun və həbə bəduq. Bir gün getdisə, artıq sənin bir hissən gedir. Günlər, elə bil ki, kitabın səhifələri kimi səhifələnir. Hər gün, yəni bizim səhifəmizdən gedir. Və insan da çalışmalıdır ki, yəni bu səhifələri yaxşı əməllərlə, salih əməllərlə doldursun. Çünki qəbirdə ona heç bir şey fayda verməyəcək, nə malı, nə dövləti, nə oğuluşağı, heç bir şey yalnız onun etdiyi salih əməllərdən başqa. Cəbrail əleyhissalam Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gələrək deyir ki, Yə Muhammed, əhbib mən şiitə fə innəkə müfariqo. Ey Muhammed, sən istədiyini sev, sən ondan ayrılacaqsan. Sən istədiyini sev, yəni kimi istəyirsən sev, sən ondan ayrılacaqsan, onu tərk edəcəksən. وَعِشْ مَا شِيْتَ فَإِنَّكَ مَيِّتِ Və istədiyin qədər yaşa, yenə öləcəksən, son ölümdür. وَعَمَّلْ مَا شِيْتَ فَإِنَّكَ مَجْزِيٌّ بِهِ Və istədiyin əməl et, onun əvəzi veriləcəkdir. Yaxşı əməldirsə mükafatı və pis əməldirsə cəzası veriləcəkdir. وَعَلَمْ أَنَّ شَرَفَ الْمُؤْمِنْ قِيَامُهُ بِالْلَيْلِ Və bil ki, müminin şərəfi onun gecə namazıdır. Müminin şərəfi gecə namazıdır. وَعِزُّهُ اِسْتِغْنَاءُهُ عَنِ النَّاسِ Və onun izzəti isə insanlara möhtac olmamasıdır. Öz möhtaclığını insanlara bildirməməsidir. Və burada bildirilir ki, sən tərk edəcəksən hər birisini. Ona görə insan elə bir şeyi sevməlidir ki, o tərk qaldığı zaman, o qəbirdə olduğu zaman ona ünsiyyət versin. Əgər salih əməl olarsa, o salih əməli qəbirdə ikən, o sıxıntı içərisində olduğu zaman ona ünsiyyət verəcəkdir. Ona görə də ağıllı müsəlman yəni elə bir şeyi sevməlidir ki, onlar onu tərk eləməsin və yaxud özü onu tərk eləməsin. Elə bir şeyi sevməlidir ki, tərk olduğu zaman qəbirdin sıxıntısında ona ünsiyyət versin. Yenə Allah Teala'dan istəyirəm ki, yəni bizi hidayətə gəldikdən sonra azmaqdan qorusun, yerlədikdən sonra geriləməkdən qorusun, yəni bu ayda hər birimizi bağışlananlardan etsin və həmçinin bu ayda cəhənnəmdən xilas olanlardan etsin, azad olanlardan etsin. Gecək hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yəni Ramazan ayında Allah Teala'nın cəhənnəmdən azad etdiyi kimsələr vardır. Bu da Ramazanın hər gecəsi olur. Ramazanın hər gecəsi Allah Teala'nın cəhənnəmdən azad etdiyi kimsələr vardır və Allah Teala'dan istəyən hər birimizi bu ayda o azad olanlardan etsin. Sallallahu